Novruzun gəlişi ilə əkinçilik, maldarlıq mövsümünə start verilir. Çünki bu işlər əsasən bahar fəslində başlayır. Qədim dövrdə Novruz gələn kimi insanlar heyvanları boyundurğa keçirirdilər. Arabaya qoşmaq üçün heyvanların boyunlarına keçirilən ağac çərçivə şəklində olan aləti məhz bu sözdə adlandırırlar. 7 oğul istəyən filminə baxmışsınızsa, deməli mütləq onu görmüsünüz. Həmin kəlmə boyun və durmaq sözlərinin birləşməsindən yaranıb. Boyundurğ sözünün iştirak etdiyi atalar sözümüzdə var. Orada deyilir ki, boyundurğdan qaçan öküzü kəsərlər. Tarix kitablarında da dəfələrlə bu sözlə rastlaşmısınız. Dərsliklərdə yazılır ki, onlar həmin dövləti boyunduruq altına saldılar. Burada boyunduruq asıllıq mənasına gəlir. Yəni bir dövlət digərindən asılı hala düşürsə, deməli onun boyunduruğu altındadır. Bu anlam həmin sözün məcazi mənasındadır. Hələlik bu qədər. Novruz bayramınız xeyirli uğurlu olsun.